Sabunçu rayonunda iki qız dəm qazından boğulub. Kanal 13 müsavat.com-a istinadən xəbər verir ki, hadisə zamanı dünyasını dəyişən qızlardan birinin 12, digərinin isə 13 yaşı var. Onlar xala qızlarıdır. Hadisə zamanı onların yanında heç kim olmayıb. Müxbirimiz hadisə yerindən xəbər verir ki, hər iki uşağın meyidi 3 saylı şəhər klinik xəstəxanasına gətirilib. Hadisə yerinə polis və prokurorluq əməkdaşları gəliblər.